Ukrayna prezidenti Volodymyr Zelenski Rusiyanın Ukraynaya qarşı davam edən hücumları ilə bağlı Almanya parlamentində çıxış edib. Almanya Bundestagında alqışlarla qarşılanan prezident bildirib ki, əhalinin qida, su, elektriklə təminatında ciddi problemlər var. Rusiya ordusu hərbçilərlə mülki şəxslər arasında fərq qoymur. Onlar uşaqları, qadınları, qocaları, hər kəsi hədəf alırlar. Humanitar yardımların ərazimizə daxil olmasına, vətəndaşlarımızı qorumağa imkan vermirlər. Mariupol şəhəri yerlə yeksan edilib, minlərlə insan ölüb. Avropa ilə bizi bir divar ayırır. Ona görə də siz baş verənləri görmürsünüz. Divarın biz olan tərəfinə keçsəniz, dediklərimizi görəcəksiniz. Bu divarı dağıtmağa çalışanlara, bizi dəstəkləyənlərə, sülh tərəfdarı olanlara, Rusiyanın təklənməsi üçün səy göstərənlərə, Ukraynalılar adından təşəkkürümü bildirirəm. Sizin köməyiniz olmadan müqavimət göstərmək çətin olardı. Ukrayna lideri beynəlxalq ictimaiyyətə müraciət edərək 3-cü dünya müharibəsinə yol verməməyə çağırıb. Biz başqa bir ölkənin itayətində olmaq istəmirik deyə Zelenski əlavə edib.